Salam olsun hamıya. Bu yeni Vupus'dur. Slaj intervyonun 3-cü hissəsidir. Biz indi Nicatın yaşadığı yerə gəlmişik. Bizim istoçilərimizin verdiyi məlumata görə Nicat bu evdə yaşayır. İndi bu dəqiqə girəcəyik ora və özümüz buna şahid olacaq. Burada nəsə tanımadığım adamlar var. Burada bilmirəm haradadır. Nicat yəqin ki Nicat həmişə sağ tərəfi xoşlayır. Yəqin ki sağ əlindən də droskalayır. Aha, tapdım Nicatı. Nicat, o budur Nicat. O nə gün olub bu? Aha, burada Nicat. O bu nə günündədir ola? Bu 4 il sən neynəmsən? Nicat. Aha. Dur ayaq ola. 4 ildə oradasan ola. Dur ayaq. Slaj intervyu. Slaj intervyu qaqaq 3-cü hissəsi. Slaj intervyunun 3-cü hissəsi. 3-cü hissəsi. 3-cü, yadına gəlir 4 il bundan əvvəl. Slaj, janr, jür. Onun haqqında gəlmişik danışmağa sənlə. 4 ildə haradasan, yobanı vurud. Dur ayağa, dur görək. Ay, bölün. Ama sən nə günə qalmışsan, 4 ildə sən haradasan. Onu qoy yerə bir dəqiqə. Qoy yerə onu. Ay, bölün. Ama sən nə günə qalmışsan bu 4 ildə. Gördüyünüz kimi, hörmətli tamaşaçılar, Nicat 4 il itib, saçı, başı gör bunu nə gündədir, nə günə qalıb bu. Yaşadığı yeri sizə çəkirəm, bax, bura onun yaşadığı otaqdır. Çox vəziyyət çox acınacaqlıdır. Mən bunu belə gördüyümə heç ağlıma gəlməz ki, Nicatı bu gündə görəcəm. Bu 4 ildən sonra yaman dəyişir Nicat. Hörmətli tamaşaçılar, indi çalışacaq Nicatdan intervyu götürək və məsələnin nə yerdə olduğunu və bu 4 il ərzində nə etdiyini əsas odur ki, nə iş gördüyünü soruşacaq. Salam Nicat, necəsən? Salam, çox sağ olun, yaxşıyam. Sən? Sağ olun, çox sağ olun, biz də yaxşıyıq. Axır ki, səni 4 ildən sonra tapdıq, axtarmadığımız yer qalmıyım səni. İndi səninlə o qədər sualım var ki sənə, mən bilmirəm, mənə 7 dəqiqə intervyu vaxtı veriblər, indi görüm onu 7 dəqiqə ərzində o suallara hamısını soxa bilsəm, yaxşı olardı. Haradaydın Nizad, neynirdin sən? Mən həmişəki kimi istirahat edirdim. Hı-hı. İstirahatım həmişəki kimi slaj idi. Slaj istirahatım da çox idi. Vəbşim, günü gündən çoxalırdı o istirahat. Bir gündə elə çoxaldı ki, slaj istirahat öz sözünü dedi. Öz sözünü dedi və 4 il səni yox elədi bu şəhərdən vəbşi. Yəni, bu qədər istirahat eləmə, bu qədər slaj sənin üçün doğmadır. Yəni, istirahat eləm, olunmalı şeydir. Mən bilirəm ki, mən qayıdacam. Qaydacam və sikəcəm Seymurun atasını. 4 il ərzində yenə didiyindən dönmürsən sən. İbrahim Arot İbal, Drugi Toj Arot İbal. 2013-dən 2014-dən bu tərəfə. Həmşə ki, kimi deyirəm ki, ya, yəni, sikən oğlan buradadır. Скер любойсны на ходу моментально. Да, на ходу моментально. Так что конкурс, Эйла. Ha, ikinci sualım odur ki, sən yəqin ki, burada olsan da Azərbaycan 3-4 il ərzində Azərbaycanda çıxan bütün mahnıları, bütün rock qruplar barədə xəbərin var. Yəqin ki, internetə girirdin. Notebook gördüm, ona görə soruşuram. Girirəm və maraqlanıram. Maraqlanırdın. Hansı, nələr xoşuna gəlir, nələr xoşuna gəlməyir? Vəbsə xoşuna gələn olubmu? Deməli, son release eşitdiyim adları dilimin ucunda. Zom idi, aha. Zom. Aha. Reality, nəsə tam, illusion. Albom xoşum gəldi. Çox belə bir sən ləzzət elədi mənə. Doğrudan belə ürəyimi açdı. Amma heyf ki, plagiat idi. Onun abloşkası da plagiat idi. Sözləri də tarzal qasıblar belə. Özləri də çala bilmirlər otaqda. Bu şimdə, qaraçı, quski qavnadır. No, necə deyərlər, v qajdım quski qavna находится изюминка. Зефир. Зефир, который ты съел ночью. Из-за этого в этом был какой-то особый смысл для меня. Ага. И я был в хлам, как всегда, под яйцами. Захуярил себе героина, запил с божарды. Ну и оценил, мне понравилось. В общем, тебе понравилось? Да, передаю вам большой пиздец, я ваш рот ебал. Вы молодцы.
Aydındır. İndi bir dənə qrup xoşuna gələn oldu. İkinci qrupu mən xoşuna gəlməyən birini saymaq istəyirəm deyəsən. Xoşuma gəlməyən. Xoşuma gəlməyən bir dənə qrup var. Şey, Pyrovid. Aha, mən də işitmişəm, hə. O var nəsə, Vol 3 belə, bu hesabatın belə bloşkasını seçdik. Götürüb kapravat elib promo qoyublar oraya. Karoci, sən söhüm olanı sordum ki, ya, skajı, muzika, плагиат. Угу. Там обложка плагиат. Sleep, блядь, спиздили. Electric Wizard спиздили. Black Sabbath спиздили. Думают, что они музыканты, блядь. Обложка там. Тексты, блядь, спиздили. Хуй знает у кого, блядь. Вообще, да, сами не знают, что поют. Да, чушки, да, чушки. Что им сказать? Дюзду, мясо на Свиньи, блядь. Дюзду. В общем, не уважаю этих ребят. Это мой самый нелюбимый альбом за всю историю. А, айдан да. Üçüncü sualım odur ki, yeni çıxan qruplardan xoşuna gəlməyən olub. Xoşuma gəlməyən. Hə, təzə çıxan qruplar bildiyimə görə 3-4 dənə belə təzə qruplar var ki, onlar çıxıblar. Sən mənim yadıma salsan, məsələn. Məsələn, Nickels qrupu var. Alien Paris-dir. Nickels qrupu. Nickels qrupu qədim Yunandan yıldırım deməkdir. Yəni siz bilirsinizsə, yəni əgər sən Nickels adı ilə bir qrup yaratsan, sən gələk edəsən Azərbaycan talant şovlarına. Harada Murad Dadaşov, ABD Malik və Aygün Kazımova oturub. Kazımova. Kazımova ilə, karoçi, danışmalısan. Xoşum, çıxmalısan, deməlisən ki, Nickels qrupu qədim günlərdən yıldırım deməkdir. Heç çıxmalısan, oxumalısan. Başqa yolun yoxdur. Sonra da, nə bilim, hansısa başqa bir dənə Bakıda qrup görməlisən, deməlisən ki, bunlar bizim позорumuzdur. И обязательно, если ты вокалист этой группы, то ты должен поцапаться с одним чуваком, которого зовут Рами. F телефоном совет нужно сделать. Потому что F телефоны не проверяется наше государство. Aydındır. 4-cü sualım odur ki, sən yenə itməksən şansı varmı? Səni yenə görməmək bizdə şansı deməzdim. Yəni uğursuzluqdur bu. Səni görməyəndə biz pis oluruq. Görməmək şansı varmı sən? Yəni səni yenə itə bilərsən də sən. Sağlam budur. Əlbəttə ki. Hə. Çünki slot istirahəti kəsməyə mənim fikrim yoxdur. Necə ki, slacaq idim, elə də qalacağım. Ya vernus. Gendalf o Vlasinin Kalesinin ikinci hissəsində necə qayıtdı, mən də o belə qayıtacağım. Ya держу себе цель, что я буду заниматься на барабанах, чтобы играть в группе ZOM. Я тоже хочу участвовать во всяких замесах с кровищем. Да, передаю привет всем пострадавшим. Оператор уже рядом с тобой, чувак, стоит. Он мне почему-то машет, что хватит. Ты можешь опять сказать лишнего, и потом у тебя будет War of Azeroth во главе с Hiko Distortion, который делает камеры, ставит интервью и сверху, блядь, играет. Без подключения, короче, играет, позирует, что он, блядь, гитарист. Посылает Рамиле, говорит, что я хочу, блядь, с тобой металкор, блядь, играть. И до сих пор пишет ему, блядь, запросы, блядь. Да, вот пострадавший номер один. Да, вот он. Передаю ему тоже привет. Потом какие запросы? Вопросы. У меня самый последний вопрос. Я хочу закончить интервью на этом вопросе. Что стало с моей женой? Sən eşitmişdim ki, deyəsən evlənmişsin sən. Yaxşı yerdən sağ ol. Ha, da. Mən elə bildim sən bu sır. Я это да, в этом кольце держу пари.
Də, heç yox. Hə, mən eşitmişdim ki, yəni mən özüm söhbət açmaq istəmirdim, bir də sən istəməsən, sən eşitmişdim ki, evlənmişsin zaten. Hmm. O söhbət, ondan biraz bir balaca danış və söhbət. Evləndim, gördüm ki, evlilik sılaca mane olur, sılac yoxdur, çirkin pozğun qadınlar qabağında yoxdur və çirkin pozğun qadınlar çəkdilər məni öz yanına. Sılac qayıtdı, qız da qayıtdı. Вот так бывает со слаженными. Это обычная вещь. То есть хамман башна гелебляр. Слаж чохтоса, он когда-то истрахат, яшу да, ама семейная жизнь, да, истрахат чох писти. Aydın da. Bütün sualları verdim mən. Axırda axırıncı yekunlaşdırma sayıdım bundan ki, öz ürək sözləri bir deyəsən. Kimə istəsən? Ürək sözlərim, чтобы Зом продолжали свое творчество и меня взяли к себе, чтобы я с ними играл. Я умею петь. Чтобы Пайровит бросили свои инструменты, Гетсинер с Хатуджи задышлясь, наверное. Хватит воровать чужие идеи. Потом что? Потом передаю привет. Без мата, без ничего, самый от души привет передаю тем, кто не со мной сейчас. Mm-hmm. Я надеюсь, что у вас у всех все хорошо. А те, кто со мной сейчас, я ваш рот ебал. Да. В общем, идите нахуй, mm-hmm. давай, выметайся из моего дома. Və bu minor notları altında biz yekunlaşdırırıq. Bu ən qrusnu vupuslu slaj intervyunu. Mən belə atmosferadan içəri girmişdim və yəni belə olduğunu heç gözləmirdim. Yenə görüşərik, hörmətli tamaşaçılar. Və bununla yekunlaşdıram bu intervyunu. Тебе пора валить. Сау.